Rusiyada soydaşlarımızla görüş keçirilib. Dünya TV-nin Rusiya bürosu Sənan Həsənoğlu xəbər verir ki, görüşdə diasporlu iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov və Azərbaycanın Rusiyadakı səfiri Polad Bülbüloğlu iştirak edir. Moskvada yaşayan diaspor nümayəndələri ilə keçirilən görüşdə səfir Polad Bülbüloğlu tədbirin mahiyyəti haqqında danışıb. Diplomat qeyd edib ki, diasporlu iş üzrə Dövlət Komitəsi rəhbərinin Rusiyada yaşayan soydaşlarımızla görüşməsi Azərbaycan dövlətinin Rusiyada yaşayan azərbaycanlılara diqqətindən xəbər verir. Görüşdə komitənin sədri Fuad Muradov geniş çıxış edib. Sədr çıxışında əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulan diaspor təşkilatlanması prosesinin son illər ərzində daha da sürətlənməsi Prezident İlham Əliyevin xüsusi diqqət mərkəzindədir. Natiq həmçinin diasporlu iş üzrə Dövlət Komitəsi ilə istər Rusiyada, istərsə də dünyanın müxtəlif qitələrində və ölkələrində məskunlaşan diaspor cəmiyyətləri ilə yaradılan əlaqələr haqqında bilgi verdi. Diasporlu iş komitəsinin sədri həmçinin Prezident İlham Əliyevin son zamanlar xaricdə yaşayan soydaşlarımızla bağlı bir sıra sərəncamları ilə əlaqədar bilgi verərək diasporla iş fondunu buna əyani misal çəkdi. Görüşdə tanınan diaspor üzvləri, tanınan tarixçi, alim və Azərbaycan Xalq Cümhuriyyətinin ən mükəmməl araşdırmacı alimi Ramiz Abutalıbov və eləcə də Moskvada tanınan diaspor fəalları olan Rauf Atolibəyova və Adil Hacinskiyə Prezident Cənab İlham Əliyevin adından Azərbaycan Cümhuriyyətinin 100 illiyi ilə bağlı medallarla təltif edildilər. Elvin Qudratov, Sənan Həsənoğlu, Dünya TV, Rusiya.